Son zamanlar Çeçenistan rəhbəri Ramzan Kadyrovla Kreml arasında münasibətlər ciddi dərəcədə soyuyub. Bu barədə mühüm hekayələr nəşrində məlumat dərc edilib. Nəşr hətta Rusiya hakimiyyətindəki mənbələrinə isnadla yazır ki, Kadyrov Kremllə münaqişəyə girib. Belə ki, Rusiya FSB-si Kadyrovun öz maliyyə aktivlərinin və ailəsinin təhlükəsizliyini başqa ölkələrlə müzakirə etdiyini öyrənib. Nəşr qeyd edir ki, bu barədə məlumat Şimali Qafqaza təhkim olunmuş, keçmiş və hazırki FSB yetkililərindən daxil olub. Məlumatı eyni regionda işləyən bir sıra hüquq müdafiə təşkilatları da təsdiqləyib. Mənbənin sözlərinə görə, münaqişənin əsas səbəbi FSB-yə Kadyrovla yaxın şərq müsəlman monarxiyalarının nümayəndələri arasında Kremllə razılaşdırılmayan və getdikcə çoxalan danışıqlara dair məlumatların daxil olmasıdır. Məlumatlara görə, Çeçenistan rəhbəri adı açıqlanmayan müsəlman ölkələri rəhbərləri ilə gizli şəkildə öz aktivlərinin gələcəyini və ailə üzvlərinin təhlükəsizliyini müzakirə edir. Bütün bunlar onun xəstəliyi fonunda baş verir. Təbii ki, Kadrovun Kremllə razılaşdırılmadan bu cür gizli əlaqələr qurması və bunu gücləndirməsi Putinin və ətrafının xoşuna gəlmir. Nəşr qeyd edir ki, Moskva ilə münasibətlərin korlanması fonunda Kadrovun qızı Ayşat fevral ayında Çeçenistan baş nazirinin müavini vəzifəsindən istefa verib. Bu fikir ayrılığı Kadrovun ən yaxın adamı, Dövlət Dumasının deputatı Adam Delimxanova da təsir edib. Məlumata görə, Delimxanov yaxın adamlarına deyir ki, yuxarıdan ona xüsusilə də müxtəlif güc çəkişmələrində, daxili razborkalarda daha az görünmək tapşırılıb. Hər necə olsa, bundan öncə də FSB-də və ümumilikdə Rusiya güc strukturlarında Kadyrovu qətiyyən sevmədikləri bəlli idi. Belə görünür ki, Kadyrovun kənarda, müsəlman monarxiyalarında özünə dayaq axtarması Rusiya güc strukturlarını Kremli Kadyrov'a qarşı qaldırması üçün əlavə fürsət yaradıb.